Bu da yaxşılığın axırı. Bura bax, ay uşaqlar! Gəlin pivəşində qonaq eləyirəm. Həyatın o vaxta qədər ekranlarda göstərilməyən tərəflərini açıq şəkildə göstərdiyi üçün bir vaxtlar qadağan edilən və Azərbaycan film tarixində əsl dönüş yaradan filmlərdən biri Bir Cənub şəhərində filmi idi. Bəs görəsən, niyə o dövrün birinci katibi Vəli Axundov bu filmə görə məşhur kino xadimi Adil İskəndərovu sərt şəkildə tənqid etmişdi? Film yazıcı Rüstəm İbrahimbəyovun 9-cu Xreptovi povesti əsasında gənc rejissor Eldar Quliyev tərəfindən 1968-ci ildə çəkilib. Maraqlıdır ki, Eldar Quliyev və Rüstəm İbrahimbəyovun uşaqlıq illəri məhz həmin məhəllələrdə keçmişdi. Real hadisələr əsasında çəkilən film məhz buna görə çox təbii və inandırıcı alınıb. Film Bakının müasir və dəbdəbəli binalarının görüntüləri ilə başlasa da, kadr qəfil dəyişir və tamaşaçı bir anda Cənub şəhərinin ekranlarda demək olar ki, heç vaxt göstərilməyən məhəlləsinə, 9-cu Xreptovi küçəsinə düşür. Rasim Ocaqovun təklifi ilə burada bütün divarlar əhənglə ağardılmışdı. O düşünürdü ki, qara paltarlı kişilərin xarakterini ağ fonda daha təsirli göstərmək mümkün olacaq. Filmdəki obrazlar isə Sovet ekranlarında göstərilən tipik qəhrəmanlardan fərqli olaraq həyatın içindən seçilmişdi. Həbsxanadan geri dönən Ağabala obrazını canlandıran şəxs peşəkar aktyor deyildi. Sadəcə onun zəhimli üz quruluşu rejissorun diqqətini çəkmiş və təsadüf nəticəsində bu rola seçilmişdi. Yaxın gəlmə deyirəm sənə, balalarımı yetim qoyma! Yaxın gəlmə deyirəm. Hara qaçırsan? Cəmaat bizə baxır. Ayıb deyil. Sən öləsən. Yaxın gəlmə deyirəm. Yaxın gəlmə. Ala izlər. Mişoppa isə real həyatda Rüstəm İbrahimbəyovun qonşusu idi. O tez-tez şəhərə, vağzal ətrafına gedərmiş. Cəmaat ona pul verib, Mişoppa qışqır deyəndə o da ucadan qışqırarmış. Bu maraqlı həyat epizodu filmdə də istifadə olunub. Manatın yoxdur. Bu saat. Ay səni çox sağ ol. Bircə pensiyaya çıxsaydım, heç dərdim olmazdı. Film Sovet kinosu üçün çox cəsarətli bir detalı da göstərirdi. İlk dəfə Sovet milis orqanının əməkdaşı zəif və miskin formada təsvir olunmuşdu. Filmdə milis əməkdaşı cinayətin baş verəcəyini hiss etsə də, yalnız hadisə baş verəndən sonra reaksiya verir. Hətta hadisə yerinə digər milis əməkdaşları gələndə özünü güya qatili özü tutmuş kimi göstərməyə çalışır. Bir fraqmentdə isə o, məhəllə uşaqlarından pul belə istəyir. Film rus dilinə tərcümə edilərək senzura üçün Moskvaya göndəriləndə bu səhnə dəyişdirilir və milisin Muraddan pul istəməsi dərman resepti istəməsi ilə əvəz olunur. Filmdə diqqət çəkən başqa bir məqam isə dəfn mərasiminin dini qaydalara tam uyğun şəkildə göstərilməsidir. Belə ki, Ağabalanın öldürdüyü Səfərəli son mənzilə yona salınarkən real həyatda olduğu kimi Qurani Kərimin Ər-Rəhman surəsi oxunur. Filmdə həmçinin Sovet ekranlarında adətən səsləndirilməyən, lakin xalq dilində işlək olan adlara və ifadələrə də yer verilib. Filmin bəstəkarı Fərəc Qarayevdir. Bir Cənub şəhərində eyni zamanda caz musiqisinin səsləndirildiyi ilk Azərbaycan filmlərindən biri hesab olunur. Lakin rejissor ehtiyatlı davranmalı idi. Çünki caz Sovet mədəniyyətinə yad musiqi hesab edilirdi. Buna görə də Eldar Quliyev bəzi hissələrə milli mahnılar da əlavə etmişdi. Filmdə Arzu qızım, girdim yarım bağçasına, lalələr kimi xalq melodiyaları da səslənir.
Amma Səfərəli də haqlı deyildi. Bilirdi axı baba Şağıldan kəmdir. Ağabala da qazamatdadır. Görürsüz, bunlardan istifadə elədi də. Elədir, sözünüzdə həqiqət var. Amma hər cür konflikti belə vəhşicəsinə həll eləmək olmaz axı. Bəs orada nə deyəcək? Bir səs taparıq. Ha, çatdıq. Şey, Gəl. Yaxşı gəlmişim. Film hazır olduqdan sonra senzura yoxlamasından keçməsi üçün Moskvaya göndərilir. Eyni zamanda o dövrün Azərbaycan rəhbəri 1-ci katib Vəli Axundova da təqdim edilir. Vəli Axundov filmə baxdıqdan sonra çox əsəbləşir və kinostudiyanın direktoru Adil İskəndərova belə deyir. Bunlar cavan uşaqlardır, bəs sən hara baxırsan? Lakin gözlənilmədən Moskvadan film haqqında müsbət rəy gəlir. Kinoteatrlarda nümayiş etdirilən filmə biletlər sürətlə tükənir. Hətta aerodrom papaqları yenidən dəbə çevrilir. Film təkcə Azərbaycanda deyil, bütün SSR miqyasında böyük ajiyataj doğurur. Amma bu uğur uzun çəkmir. Film cəmi bir həftə nümayiş etdirildikdən sonra ekranlardan yığışdırılır. Jurnalist Cəlal Məmmədov Kommunist qəzetində filmi kəskin tənqid edir. O, məhəllə qanunlarının qurbanı olan Ağabala və Murad obrazları vasitəsilə iddia edirdi ki, Azərbaycan xalqında belə adətlər olmayıb və yoxdur. Tənqidçinin fikrincə film təbii deyil, obrazlar qəribə seçilib və bunlar Sovet vətəndaşına ziddir. O, həmçinin filmdə əcaib naturalist və saxta səhnələrin olduğunu yazırdı. SSR Daxili İşlər Naziri Nikolay Şçilokov da narazılıq bildirərək belə demişdi. Necə ola bilər ki, milis əməkdaşı 1 manat alır? Bundan sonra senari ilə tanış olmadan kino çəkənlərə köməklik göstərilməməsi barədə göstəriş verilir. Lakin illər sonra vəziyyət dəyişir. Ümummilli lider Heydər Əliyev ölkə rəhbərliyinə gəldikdən sonra filmin yenidən kinoteatrlara qaytarılması barədə göstəriş verir. Maraqlıdır ki, qara paltarlı məhəllə adamları ilk baxışdan keçmişin qalıqlarını yaşadan insanlar kimi göstərilsə də, film onların əslində zəhmətkeş və əxlaqlı insanlar olduğunu da göstərir. Səfərəlinin öldürülməsindən sonra yerdə qalan qan ləkəsini bir az yaşlının yuması da simvolik məna daşıyır. Bu səhnə sanki göstərir ki, bu cür köhnə adətlər gələcək nəsillər tərəfindən davam etdirilməyəcək. Filmin sonunda Muradın cinayət törətməməsi, keçmişin köhnə qaydaları üzərində qələbə kimi qəbul edilir. Bugün isə filmin çəkildiyi 9-cu Xreptavoy küçəsi artıq tarixə qovuşub. Filmin finalında Murad milis şöbəsinə gedərək izahat yazmağa hazırlaşır. Əgər Azərbaycan kino tarixinin pərdə arxası faktları, illərlə gizli qalan maraqlı hadisələr və filmlər haqqında çoxlarının bilmədiyi məlumatlar sizə maraqlıdırsa, kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.